Hər vaxtınız xeyir olsun. Bugün immuniteti gücləndirən, ciyəri təmizləyən, soyuq dəymənin dərmanı içdiyiniz anda boğaz ağrısını aparacaq çox güclü bir qarışım resepti bölüşürəm. Bu qarışımı uzun müddət 6 ay soyuducuda rahatlıqla saxlaya bilərsiniz. Bunun üçün 2 ədəd limonu suya yerləşdirib, üzərinə duz əlavə edib limonu təmiz yuyuram. Limonu təmiz suda durlayıb, üzərini qurulayıram. Təzə zəncəfirin qabığını təmizləyirəm. Limonu doğrayıram. Zəncəfiri də biraz xırdalayıram. Limonu və zəncəfiri ət maşınının xırda gözündən keçirdirəm. Üzərinə bal əlavə edirəm. Bir xörək qaşığı sarı kök əlavə edib bunları qarışdırıram. Qarışım hazır olduqdan sonra təmiz yuyub qurladığım bankaya yerləşdirirəm. Qapaqla ağzını bağlayıb soyuducuya yerləşdirirəm. 6 ay soyuducuda gözlədə bilərsiniz. İstədiyiniz vaxtı açıb istifadə edin. Çox güclü bir qarışımdır. Qripi, boğaz ağrısını içdiyiniz anda kəsəcək. Soyuq dəyməyə kömək edən ciyar təmizləyici çox mükəmməl, təbii, güclü bir qarışımdır. Hazırlayıb soyuducuda saxlayın. Boğaz ağrısı qrip hiss etdiyiniz anda hazırlayıb için, içdiyiniz anda kömək edəcək bir gücü var. Hazırlanma qaydasını da göstərirəm. Bir çay qaşığı kuruşkaya əlavə edib, qaynayıb, biraz soymuş, üzərinə su əlavə edirəm. Su tam soyuq deyil, biraz istiliyi var. Qarışdırıb istifadə edə bilərsiniz. İçdiyiniz anda boğaz ağrısını aparacaq, kripinizi yüngülləşdirəcək bir qarışımdır. Siz də hazırlayın, çox xeyirlidir. Mən bu cür qarışımlara çox üstünlük verirəm. Siz necə bəyənirsinizsə öz fikirlərinizi bölüşməyi unutmayın. Yeni videolarda görüşənə dək sağ olun.